Sen yenə gedirsən, işıq sönəndə. Cibində başqasının açarı, gözlərində boş parıltı. Oğluna deyirsən, yat sabah işıq olacaq. Amma sən özün bilirsən, işıq çoxdan sönüb. Ana zəng edir, qızım necəsən balam? Sən gülümsəyirsən telefonda, yaxşıyam ana. Qardaşın bacın inanır ki sadəcə yorulsan. Görmürlər ki hər axşam özünü parça parça satırsan. Mən sənə qışqırdım, bu yol məzara aparır. Burada sevgi yoxdur, yalnız utanc və soyuq kül. Oğlunu susmağa məcbur edirsən gördüyünü. O içində artıq böyüyüb və səni sakitcə nifrət edir. Hələ vaxtın var, dön dayan. Hələ səni sevirlər, həqiqəti bilməyənlər. Yoxsa bir gün o sənin gözlərinə baxacaq və sakitcə deyəcək, ana mən səni artıq tanımırım. O səni dəftərində çəkir, gözəl mehriban. O gülümsəmə ilə ki sən çoxdan verməmisən. Sən səhərə qədər qayıtırsan, dodaqlarında başqa dad. Ona pıçıldayırsan, bu yuxudur, unut balam. Amma o yatmır koridorda, addımları sayır. Nə qədər dəfə getdin və səhərə qədər qayıtmadın. Kiçik əllərində artıq böyük bir yara var və sual ki heç vaxt səsinə çıxarmayacaq. Mən sənə qışqırdım, bu yolun sonu yoxdur. Burada yalnız kölgələr və bəhanələrinin əks sədası. Oğlunu dirikən bastırırsan yalanın altında. O böyür və susur, çünki səni itirməkdən qorxur. Bu yoldan çıx, ürəyin hələ döyünürkən, hələ diz çöküb ağlamaq imkanı var. Yoxsa bir gün o sadəcə susaraq gedəcək, sən isə tək qalacaqsan, boş telefon və qırılmış vicdanla. Hələ seçim edə bilərsən, amma zaman bağışlamır. Oğlan artıq demək olar böyüdür, sənin son sözünü gözləyir. Həqiqəti deyəcəksənmi, yoxsa yenə yalan?